Prezident Əliyev hansı rayona səfərə gedirsə, həmin rayonun demək olar ki, Axıcı müsavat dövründə satıldığını iddia edir və bildirir. Siz həmin dövrdə, yəni Qarabağ müharibəsi dövründə Axıcı müsavatda da təmsil olunmuşsunuz və indi də müsavat partiyasının sədrisiniz. Belə bir şey olub mu? Bütün rayonlara gedəndə demir. Yəni Heydər Əliyevin dövründə işğal olunan rayonlardan sükutla keçir. Ancaq Ayaz Mütəllibovun hakimiyyəti dövründə, ondan əvvəlki dövrlərdə, Elçi bəyin hakimiyyəti dövründə işğal olunan rayonlara gələrkən isə o mövzuları ortalığa atır. Burada heç bir həqiqətə yaxın bir söz yoxdur və o Azərbaycan cəmiyyətinə məlumdur. Bu uzaq bir tarixdə olmuş, insanların yaddaşından çıxmış bir məsələ deyil. Adamlar bunu xatırlayırlar və xüsusilə yaşlı nəsil çox yaxşı bilir ki, Qarabağı ilk illərdə, yəni Heydər Əliyev hakimiyyətə gəlib AXC batalyonları adı ilə özünü müdafiə batalyonlarını buraxmamış, ərazilərimiz məhz Xaç cəbhəsi tərəfindən onun təşəbbüsü ilə yaradılmış batalyonlar tərəfindən qorunurdu. Yəni bütün müdafiə onlar tərəfindən təşkil olunmuşdu. Konkret Xocalı, Şuşa, Laçın hadisələrinə gəldikdə isə bu rayonlar biz hakimiyyətə gəlməzdən əvvəl işğal olunub və bu rayonların işğalının qarşısını almaq, müdafiəsini təşkil etmək üçün biz çox ciddi işlər görmüşük. Xalq cəbhəsinin bu məsələlərlə bağlı çox ciddi qərarları var. İlham Əliyev qeyd edir ki, güya bu hadisələr Xalq cəbhəsinin apardığı hakimiyyət mübarizəsi fonunda baş verir. Ancaq burada həqiqət yoxdur. Yəni, həqiqət ondan ibarətdir ki, Azərbaycan Xalq Cəbhəsi ümumiyyətlə 92-ci ilin iyun ayında prezident seçkilərinin keçirilməsini istəmirdi. Bu barədə Xalq Cəbhəsi Ali Məclisinin qərarı var və bu qərar tarixdə var, bu qərar həmin dövrün mətbuatında dərc olunub. Biz Yaqub Məmmədovun rəhbərliyi altında bir dövlət şurasının yaradılması və ya müdafiə komitəsinin yaradılması, hakimiyyətin bütövlükdə parlamentə verilməsi və prezident seçkilərinin ümumiyyətlə keçirilməməsi ilə əlaqədar qərar qəbul etmişdik və bu barədə parlamentə də çıxış etdik. Ancaq o dövrdə Azərbaycan parlamentində olan kommunist çoxluğu bu bizim təklifimizi qəbul etmədi və prezident seçkiləri təyin etdi. Prezident seçkiləri dövründə Azərbaycan Xalq Cəbhəsi xüsusilə Xocalıda yaranmış belə deyək ki, mühasirə vəziyyətinə bənzər bir vəziyyət. Eyni zamanda Şuşanın, Laçının təhlükədə olduğunu nəzərə alaraq bir tərəfli qaydada kütləvi aksiyaların keçirilməsinə qadağa qoymuşdur. Bu barədə də o dövrdə mənim sədr olduğum Azərbaycan Xalq Cəbhəsi Ali Məclisinin qərarı var və bu qərarda qeyd olunur ki, Azərbaycan əraziləri təhlükə altında olduğu üçün Azərbaycan Xalq Cəbhəsi bir tərəfli qaydada bütün kütləvi aksiyaları dayandırır. Biz aprel ayından etibarən heç bir kütləvi aksiyalar keçirtmirdik. Hətta seçki kampaniyasını dayandırmışdıq. Yəni o dövrdə bütün diqqətimiz məhz ərazilərimizin müdafiəsinə yönəlmişdi. Xalq cəbhəsinin üzvləri, Xalq cəbhəsinin rəhbərliyinə daxil olan şəxslər daim döyüş bölgələrində olurdu. Elə Şuşanın, Laçının işğal günlərində biz döyüş bölgələrində olmuşuq. Bizim partiyamızın, təşkilatımızın üzvləri, Xalq cəbhəsinin üzvləri, elə mənim qardaşım Mustafa Hacıbəyli həmin dövrdə Şuşanın müdafiəsində ağır yaralanmışdı, ölümcül yaralanmışdı və belə bir şəraitdə indi güya Xalq cəbhəsini həmin ərazilərin düşmənə təhvil verilməsinə rolu haqqında danışılması gülüncdür. Ancaq İlham Əliyevin sözünün o hissəsində həqiqət var ki, doğrudan da həmin dövrdə bəzi siyasi qüvvələr hakimiyyət davası aparırdı. Yəni Şuşanın işğal olunduğu günlərdə Bakıda iki siyasi qüvvə kütləvi aksiyalar keçirirdi. Bunlardan biri Mütəllibovun tərəfdarlarıydı. Xatırlayırsınızsa, yəqin yaşlı nəslin nümayəndələri bizə baxırlar, onlar xatırlayır. Hacı Abdülün rəhbərliyi altında böyük bir deyək ki, dəstə Mütəllibovun hakimiyyətə qaytarılması kampaniyasını və onun yenidən dövlətə rəhbərlik etməsi kampaniyasını aparırdı və bu mitinglər daimi xarakter daşıyırdı, fasiləsiz olaraq keçirilirdi. Eyni zamanda paralel olaraq Hacıbalı Abutalıbov və digərlərin rəhbərliyi altında yaş senzinin ləğv olunması və Heydər Əliyevin seçkilərdə iştirak etməsi tələbi ilə də kütləvi aksiyalar keçirirdi. Yəni Xalq Cəbhəsinin başı torpaqlarımızın müdafiəsinə qarışmışdı. Biz o işlərdən məşğul idik, o məsələlərlə əlaqədar mövqelərimizi qoruduq. Xalq Cəbhəsinin üzvləri döyüş bölgələrində ərazimizin müdafiəsinə məşğul olduğu bir məqamda Əliyevçilər və Mütəllibovçular Bakıda hakimiyyət davası aparırdılar. Hətta ayın 13-də Bakıda
Ayın 12-sində səfərimizə Bakıda Milli Məclis toplantısı keçirildi və həmin toplantıda bizim iştirakımız zəruri olduğu üçün mən də Milli Məclisin üzvü idim həmin dövrdə və orada səs vermək çox vacib idi. Məni Bakıya çağırdılar, mən döyüş bölgəsindən çıxdım. Yəni mən deputat kimi və Xalq Cəbhəsi Ali Məclisin sədri kimi döyüş bölgələrində idim. Yəni bu mənim vəzifəm, mənim görəvim deyildi. Yəni mənim belə bir öhdəliyim yox idi. Sadəcə olaraq ərazilərimizin müdafiəsinin təşkil edilməsi üçün mən döyüş bölgəsində idim və o parlamentin iclasına mən gələrkən gördüm ki, yenə də parlamentin binasının qarşısında Mütəllibov tərəfdarlarının onun hakimiyyətə qaytarılması ilə əlaqədar mitinqləri dayanmayıb, davam edir. Halbuki həmin günlərdə Şuşa işğal olunmuşdu. Eyni zamanda elə Elmlər Akademiyasının qarşısında olan bağda da Heydər Əliyev tərəfdarlarının yaş sənzinin ləğv edilməsi ilə əlaqədar kütləvi aksiyaları keçirilirdi. Yəni bu baxımdan həmin dövrdə hakimiyyət uğrunda siyasi mübarizə aparılması ittihamının Xalq Cəbhəsinə heç bir aidiyyəti yoxdur. Arif bəy, indi 2021-ci ildir və Prezident Əliyev qeyd edir ki, Qarabağ işğaldan tam azad olunub və Azərbaycan ərazi bütövlüyü dövlüyü bərpa olunub. Lakin biz Ermənistan kütləvi informasiya vasitələrindən görürük ki, Xankəndində separatçı rejim Miyatsum qışqıraraq bir yürüyüşlə keçirirlər. Azərbaycan nə vaxt Xankəndiyə gedəcək? Əslində ərazi bütövlüyümüz təmin olunmuyor. Yəni bu fikir həqiqət deyil. Yəni, arzuları həqiqət kimi qələmə verməyin heç bir adı yoxdur. İstəkləri həqiqət kimi qələmə vermək heç vaxt Azərbaycana xeyir gətirməyib. Azərbaycanın ərazi bütövlüyü təmin olunmayıb. Azərbaycanın 3000 kvadrat kilometrdən artıq ərazisi hal-hazırda tam olaraq separatçı qüvvələrin hakimiyyəti altındadır və nəzarəti altındadır. Oraya Rus qoşunlarının gətirilməsi Azərbaycanın vəziyyətini bir qədər də çətinləşdirir. Yəni, söhbət təkcə orada olan 1960 nəfərdən ibarət olan kontingentdən getmir. Yəni Rusiyanın ora gəlişi faktiki olaraq orada Rusiyanın ərazisinə olan bir atmosfer yaradır. Yəni bugün biz Xankəndini işğaldan azad etmək üçün deyək ki, separatçı rejimin oradakı fəaliyyətə son qoymaq üçün həmin o sühmaramlı qüvvələr adı altında orada yerləşdirilən qüvvələrinin nəzarəti altında olan ərazilərə daxil olsaq, bu artıq Rusiyaya Azərbaycanın hücum etməsi kimi qələmə veriləcək, bilirsiniz mi? Əsas problem bundan ibarətdir. Yəni bu mübarizə, yəni indiki şəraitdə ki, Azərbaycanın razılığı ilə Rusiya qüvvələri Azərbaycan ərazisinə gətirilib. Bu faktiki olaraq nəinki yuxarı Qarabağın, deyək ki, bizim nəzarətimizin altından çıxmasına səbəb olub. Eyni zamanda burada Rusiyanın möhkəmlənməsi bu ərazini faktiki Rusiyanın protektoratına çevirir. Orada Rusiyanın qanunları fəaliyyət göstərir. Orada Rusiyanın hakimiyyəti fəaliyyət göstərir. Hal-hazırda, yəni xatırlayırsınız mı, müharibənin gedişində Vladimir Putin dalbadal deyirdi ki, biz Azərbaycan ərazisinə müdaxilə edə bilmərik. ODKB-nin üzvü olan Ermənistan ərazisinə hər hansı bir təcavüz olarsa, ora harası bir silahlı müdaxilə olarsa, biz Ermənistanı müdafiə edəcəyik. Hal-hazırda isə Rus sülhməramlı qüvvələrinin Qarabağ ərazisində yerləşdirilməsi ilə faktiki olaraq həmin əraziyə də Rusiyanın və ODKB adı altında əslində Rusiyanın da müdaxilə etmək imkanları yaranıb. Yəni bu imkanlar Azərbaycan hakimiyyətinin buraxdığı ən azı kobud səhv və 10 noyabr bəyanatının Azərbaycana vurduğu ən ağır zərbələrdən biridir. Arif bəy, bir sıra deputatlar, siyasilər və bunların içərisində partiya sədrləri var, Milli Məclisdə təmsil olunan var. Misal üçün, Qudrat Həsənquliyev belə bir açıqlama vermiş ki, Azərbaycan 10 noyabr bəyannaməsi ilə razılaşmasaydı, Rusiya Azərbaycan qarşı nüvədən istifadə edəcəkdi və digər proseslər baş verəcəkdi. Yəni, Azərbaycan Rusiyadan qorxutmaq indiki məqamda nə dərəcədə realdır və nə dərəcədə vətənə xidmətdir? Bu cür fikirlər səsləndirilir. Nüvə silahından Rusiya istifadə edə bilməz Azərbaycana qarşı. Yəni bu məntiqlə ilə güya indi onun qarşısı mı alınıbdır? Yəni indi güya Rusiya Azərbaycana təcavüz etmək üçün onun elə bir imkanları olsa, elə lüks olsa bu müdaxiləni etməzmi? Yəni nüvə silahından istifadə olunması dünya müharibəsinin başlanması deməkdir. Mən əminəm ki, yuxarı Qarabağda olan 20-30 min erməniyə görə Rusiya dünya müharibəsinə başlamaz heç zaman. Yəni bu belə bir fikirlərdir və bu fikirləri səsləndirməklə əslində Rusiya silahlı qüvvələrinin Azərbaycana gətirilməsini haqq qazandırmağa çalışırlar. Sizin fikrinizcə Azərbaycan bir neçə ildən sonra ya 5 il bəzi siyasətçilər qeyd edir ki, cəmi 2-3 il sonra Rus sülh məramlarını bölgədən çıxara biləcək. Bu gücdədirmi? Siyasi proseslərin genişliyindən çox şey asılı olacaq. Ancaq bir paralel gətirmək istəyirəm. Bilirsiniz ki,
Rusiyanın keçmiş post-sovet məkanında yaratdığı problem təkcə Qarabağ problemi deyil. Yani Moldovanın Brezinstroviya problemi var, Ukraynada Kırım-Donbas problemi var, Gürcüstanda Asetiya-Abxaziya problemi var. Yani Rus qoşunları həmin ərazilərdən çıxmayıblar. Konkret Pridnestriyanı ərazidə olan Rus qoşunlarının çıxarılma müddəti 2000-ci ildə başa çatdı. Və bağlanmış müqaviləyə əsasən 2000-ci ildə Rus qoşunları Dnestriyanı ərazidən çıxmalıydılar və bu barədə Moldova hökumətinin, Moldova parlamentinin rəsmi qərarları var. Ancaq Rusiya qoşunları oradan çıxmır. İndi bilirsiniz, orada yeni prezident seçildi. Yeni prezidentin də xanım Sandunun ilk bəyanatlarından biri ondan ibarət oldu ki, Rusiya qoşunları Dnestriyanı ərazidən çıxmalıydı, ancaq Rus qoşunları həmin ərazidən çıxmadı. Yəni, belə deyək ki, mexaniki olaraq 5 ildən sonra Rus qoşunları Azərbaycan ərazisindən çıxacaq fikri ilə razı deyiləm. Yəni bu mexaniki olaraq baş verməyəcək. Ancaq Azərbaycan xalqının qarşısında duran ən ümdə, ən vacib məzifələrdən biri nəinki 5 il sonra, daha tez bir müddətdə Rusiya silahlı qüvvələrinin Azərbaycan ərazisindən çıxarılması olmalıdır.